Qarşılayın. Yeni il gecəmizin ilk dueti Deep Purple və Niyamettin Musayev. Qoşaya atılmasaydı, qoşaya döyüşməliyim. Biz ələlə nəşəmələ, milyonlar şənimim. Dünya sənim, dünya mənim, dünya döyüşümün. Mən fürsətdən istifadə edib öz fanatlarıma demək istəyirəm ki, mənim yeni e-mail adresim var. Əgər kiminlə söz varsa, mənə məktub vasitəsilə yazıb göndərə bilər. Mənim e-mail adı niyam@din. Yazıb göndərin. Vallahi, sağ olun.